Yardımlı rayonu Hunuba kəndi yaxınlığında dağlıq ərazidə meşə zolağında yanğın davam edir. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, yanğının söndürülməsi və geniş əraziyə yayılmasının qarşısını almaq məqsədi ilə ümumilikdə 130 nəfər şəxsi heyət, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları və yerli sakinlər mürəkkəb daxili şəraitində yanğın söndürmə işlərini həyata keçirirlər. Bugün səhər saatlarından etibarən Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin bir ədəd helikopteri yanğın söndürmə işlərinə cəlb olunub.